İcazə alıb oxuyursunuz yoxsa yox? Hə, mən icazə alıram. Yəni hə demə, keçən dəfə də xumar qədim olmağınızı oxumusan icazəsiz. Hı. Hı nədir? Bayaq Semir oxumusan hikmətin mənasını qırğın edir. Deyir ki, efirə çıxıb canlı oxuduna 3000 manat mən ona cərimə eləyəcəm. Vallahi mənə də çatmadı niyə? Xəbərin oldu? Yığmış səni reklamda. Hə. Ay sağ ol. İndi cavabını verərsən. Problem yoxdur. Zavr, biz gənclərə doğrudan da onlar dəstək şey olmalıdırlar. Seymur indi deyər, bax, məsəl üçün Kəmalə xanım Gülüm Gülüm mahnısını oxudu. İcazə alıb. Gülüm Gülüm birinci Evnur Valehin olub. Sonra Şöhrət oxuyub. Daha sonra Niyamətdir. Amma Niyamda sevildi. Ya, fərq etməz, hər bir insan da sevilər. Amma o zaman kök Elnur Valehdir. Dursun, ondan sonra bütün müğənnilərlə dava eləsin. İcazə verin görək. Valla, əslində canlı oxumuşam. Nə deyir? Əslində burada qəbahət bir şey yoxdur. Siz oxuyun da onda. Yox, nəsə ürəyimcə bir şey olarsa oxuyaram mən. Kimin tələbəsisiniz siz? İlk müəllimim Mübariz Tağıyev olub. Sonra Samir Cəfərov, Esmeralda xanım və s. Yəni, burada əslində Seymur canlı oxuyub. Yəni, burada bir nə minusovqaya, nə aranjuman elətdir. Burada nə var ki? Əksinə... Efirdə oxuyub. Də yaxşı, mən o mahnını oxuyanda o mahnı niyə yada düşmürdü? Mən oxumamışdan qabaq. Bir şey deyim ki, ilk dəfə Seymur oxudu. Mən Seymurdan eşitdim bu mahnını. Seymurda sevildi, heç kəs incinməsin. Allah, o mahnı məndə sevildi. Sonra Vəfa Şərifova oxudu. Biz elə yol gedirdik Vəfa Şərifova ilə Krasnoyarskaya oturduq bir yerdə. Elə yolda məndən soruşdu ki, bu mahnını çıxartmırsan, bəs dedim ki, yox, onu oxumuşam hansısa bir məclisdə. Elə belə. Partlayıbdır, hə. Mən onu niyə yazar, gördün, oxudu, necə də gözəl tutdu vəfada. Allah xeyrini versin, mən nə deyirəm?